Ben Nuriye Nadir Mirzoğlu, 2016 yılın aprelin 3-də ağır xəstəliklə, xərçəng xəstəliklə əməliyyat olmuşum. Mənim mədəm, qida borum, ağciyarım yoxdur demək olar. Elanda gördüm ki, MTK Əzbə adlı bir şirkət var. 116 kvadratlı evi 42 min manata satır. Mən gəldim ora müraciət elədim. Rüfət Məmmədov, Tofiqovun adda bir adam məni podvalda qəbul edir, ofisdir. Mənə əvvəl 10-cu mərtəbədə ev təklif elədi. Getdim, baxdım, bəyəndim, dedim birdən bunun yiyəsi. Dedim bunun yiyəsi olsa, belə təmir olardı. Sonra bir həftədən sonra məni 12-ci mərtəbəyə, 272-ci nömrəli mənzilə dəvət elədi. Dedi, bu ev sənindir. Mən də razılaşdım. Məndən 15 min manat nağd əllə pul aldı otağımda. Orada da video kamera çəkirdi. Onu mən azad adlı adamı tanımırdım. Soruşdum ki, bu şirkətin rəhbəri kimdir? Dedi, bu xaricdə, Rusiyada yaşayır, gəlmir bura. Sonra məni aprelin 1-də kinoteatrın yanında arxasına çağırdı. O da məni tanış elə Azadla. Azad dedi ki, bəli, bu evin yiyəsi yoxdur, ev sənindir, 100% arxanol verəcəm. Mən dedim ki, ağır xəstəyəm, yeriyə bilmirəm, vəziyyətim çətindir. O 9 baş ailəyik, 2 dənə övladım, atasız var, əməliyyat, avariya düşüblər, rəhmətə gedənim var mənim. Yaşayan minən dedi ki, 42 minə, 1000 manatda qaz çəkiləndə və şirk qaz, su sayqazını 1000 manatda əlavə verəcəksən. Mən razılaşdım. Sonra məni təmirə bıraxmadı. Ondan keçəndən sonra aprelin 30-u, dəqiq yadımda deyil, 30-u ya mayın 1-də gördüm ki, azad deyilən şəxs mənə zəng elədi. Sonra Rüfət də zəng elədi, Məmmədov Rüfət Tofiqoğlu. Dedi, sənin işindən sarı pılladı, 4500. Dedim, yox, yoxumdur. Nəsə belə şübhələndim. 1500 man kinoteatrın qabağında ona pıl verdim. Səhəri yaxınlaşdım, dedim ki, Rüfət, bunu da o müqavilə yaz. Dedim, müqavilə yazmıram. Orada katibə var idi, elə ustonus da çağırdı, onu yazdırdı ki, mən Nuriyev Nadir Mirzoğlu'ndan Məmmədov Rüfət Tofiqoğlu 1500 manat pul alıram. Mən də razılaşdım. Ha, belə olaraq dedim, mən təmirə bıraxım, dedim. Sonra Azad mənə qayıt dedi ki, Bakı şəhər icra hakimini getdim, bıraxmadın, gedirəm fövqəladə halları, hətta kamerada mənə danışıram ki, sənin işi həll eləyəcəm. Mən inandım buna. Mənim heç bir şübhəm olmadı. Dedim, bu evdə saxtakarlıq yoxdur. Ha, ondan sonra demək ki, Azadı axtarışdaymış. Məni aldatdı türməyə düşəndən sonra. Rüfət Məmmədov, Tofiqoğlu dedi ki, ondan şikayət edin, sənin pulu verəcək. Sonra gördü ki, mən ora-bura qaçıram. Məni aldatdı və mənə ayırdan gördüm Rüfət. 42 min manat ödəyib nadir deyim, pulumu almışdı, qaçmışdı mənim. Ondan sonra mənə sənət yolladı. İndi hal-hazırda deyilənlərə görə müdür mavinidir. Mənə deyildi ki, nə qədər sən da allanımsan da pulların əlindən çıxıb, ayda 500 manat buradan axrana duracaqsan, axrana durduğumda yerdə heç bula deyən MTK Əzbəliyə aid deyil. Ona aid deyən bir yerdir. Orada bir damka tikilmişdi, nə qapısı, pəncərəsi, heç bir şey yox idi. Mən artıq xəstə idim, çünki evdə qalmağa yerim yox idi. Həm də mən yaşayış kimi oranı yaşamaq üçün qəbul elədim. Sonra borc 3000 manat pul aldım. 16 planlan ustalar da yanındadır. Meybelini taxtiyyat aldım, onu düzəltdim özüm üçün. İyul ayının 25-i, 26-ı afət ədli bir qadın gəldi. Dedi ki, bu qadın adı Lara'dır. Bu Azadın xalası nəvəsidir. Dedi ki, Azad deyib ki, sən ged oran götür, sən orada işləməlisən, sən orada qalmalısan, bunu buradan uzaqlaşdırmalısan. Mən dedim ki, Azad türmədə yatırsa, bu indiki dövrdə, Azad nətər hər günlərdə sutkalarla, telefonla danışır. Mənlə də dəqiqələrlə danışam. Və mənim məcbur elədi burada yığılan pulların hamısını yollamarsan, türməyə Azad mən. Biraz keçəndən sonra, avqustun 5-də, axşam radələrində Lara adlı qadın, Afət və Rüfət hücum elədən məni döyərək, yıxaraq yerə qapını qırmaq istədilər. Mən qorxumdan qaçdım, bir yarım saat kimi gizləndim, gəlim, gördüm, qapını artıq qırıblar, mənim əşyalarımı tökürlər əyək altına. Mən də o pensiya
Nətər deyim, pensiya aldığım puldan mən ximiyə qəbul edirəm. Ayədə 380, 450 manat pul verirəm. Mən ximiyə vurmasam mən ölürəm. Ha gəldim gördüm ki, mənim paltarlarımı, veşlərimi tökürlər çölə. Orada da navliskanlı, paltarlar arasında mənim 500 manat pul var. Onu da götürüblər. Mən indi müraciət edirəm. Ölkənin bana, mən heç kimə inanmıram. Çünki nəyə görə ki, bunlar mənə deyir ki, səni əgərləri bir yerə şikayət eləsən, səni ailə qarşı 9 baş ailəyik. 2 dənə övladım başsızdır. Mənlə qalırlar. 9 baş, mənim orada yerləşə bilməyəm üçün mən elə həmin yerdə yaşayıram. Bunlar mənə deyir ki, Afət mənə deyir ki, 34-cü bölmə mənimdir. Rüfət deyir ki, Əhmətli, hamısı bizim, heç kim heç bir şeydir, mənə heç kim heç bir şeydir, get hara deyirsən deyirəm. Mən xahiş edirəm hörmətli prezidentdən, bu onun xanımı, Mehriban xanımı, mən sizdən başqa heç bir şey inanmıram. Çünki niyə görə ki, bütün bunlar hamısı, ayın 5-də akşam mənə 34 nömrəli bölümü yapardılar. Səhərə kimi məni orada 7-yə kimi xəstə adam saxladılar. Onlar saat 4-də kimi orada nə iş gördülər, gördülər məni. Dedi olsun, sən nə danışsan, biz deyənlər olacaq. Mən indi qalmışam çöldə. Mənim yaşamağa haqqım var. Çünki mən də vətəndaşam. Mənim sizdən başqa hörmətli pirindir və bir çəpirindir. Sizdən başqa heç kimə etibarım çünki bunlar deyir ki, biz kimə deyirsənsə səni heç qəbul etməyiz. Sən get korrupsiyaya, get banditizmə, hara getsə. Mən təhlükəsizlik nazirinə telegrama vurmuşam. Daxili işlər nazirinə telegram. Şəxsən məni qəbul elə. Çox pis vəziyyətdəyəm. Yaşaya bilmirəm. Mən artıq ölüm haqqında fikirləşirəm. Beləncə olarsa 9 aləmdən özümdən, 8 aləmdən özümü məhv edəcəm. Afət deyilən xanım, bu adam yanında 2 dənə bədənli hündür boylu reket gətirib ki, bunlar səni öldürərlər, döyərlər. Rüfət deyir, gedib desəm belə də, Afa deyilən, Lara deyilən qadını kimdir mən tanımıram. Amma Afət xanım həmin binada olur, Əzbeylidə olur. Mənim də orada 270 nömrəli evdə pul ödəmişəm. Mənim də haqqım var oradan. Xahiş edirəm sizdən, məni qəbul edin, mənim səsimə səs verin. Sizə yalvarırım, məni qəbul edin. Sağ olun.